Edilən xəbərdarlara görülən tədbirlərə baxmayaraq hələ də qanunsuz balıq ovu ilə məşğul olanlar var. Daxili İşlər Nazirliyi su nəqliyyatında polis idarəsi dövlət sərhəd xidməti sahil mühafizəsi ilə birgə həmin şəxslərə qarşı tədbirlər keçirib, iki nəfər ilə iş başında saxlanılıb. Polis və sərhədçilərin birgə keçirdiyi tədbir zamanı Neftçala rayon sakinləri Cəfərov və Telman Məmmədov Xəzər dənizinin Hövsan qəsəbəsi istiqamətində qanunsuz balıq ovu ilə məşğul olan zaman saxlanılıblar. Onlardan qayıq, qanunsuz balıq ovunda istifadə olunan sintetik sapla toxunmuş 5 ədəd 150 metr uzunluğunda tor, digər qadağan olunmuş balıq uzunluqları və 262 kefal balığı aşkar olunaraq götürülüb. Araşdırmalar zamanı bu şəxslərin su bioresurslarından qanunsuz olaraq istifadə etmələr nəticəsində ekologiyaya 3 milyon maddi ziyan vurduqları müəyyən edilib. Furqanov Hövsan istiqamətində balıq ovu gecə saatlarında balıq ovu ilə məşğul olduğu müddətində tutulmuşdur. Qeyd edilir, hazırda balıqların kürü verən vaxtı olduğu üçün balıq ovu müvafiq dövlət orqanları tərəfindən sentyabr ayına qədər dayandırılıb, amma aparılan araşdırmalar zamanı müəyyən edilib ki, körpə balıqların qanunsuz ovlanması paytaxt, eləcə də bölgələrdə fəaliyyət göstərən bir neçə kafe, restoran və digər ictimai yaşa obyektlərinin sahibləri tərəfindən sifariş edilir. Qeyd edilən obyektlərin sahiblərinə xəbərdarlıq edilərək bildirilib ki, bu hallar təkrarlanacağı təqdirdə həmin şəxslər barəsində qanuna uyğun olaraq ciddi tədbirlər görüləcək. İdarə əməkdaşları həmçinin Xəzər dənizinin dibi ilə çəkilən dəmir kəmərlərinin və müxtəlif təyinatlı naqillərin kəsilib satışını təşkil edən şəxslərə qarşı da mübarizəni mütəmadi aparır. Faktla bağlı su nəqliyyatında polis idarəsi araşdırmalar aparır. Şəlalə Qaşırınova, ATV Xəbər.